Ada Universitetində keçirilən regional enerji təhlükəsizliyi üzrə simpoziumsa başa çatıb. Simpozium Avropa İttifaqı üzrə Bilik Mərkəzi, Amerika Birləşmiş Ştatları Hərbi Dəniz Donanması Ali Məktəbi, NATO Enerji Təhlükəsizliyi Mərkəzi, British Petroleum Azərbaycan və SOKAR'ın birgə əməkdaşlığı ilə baş tutub. Tədbirdə Azərbaycan, Amerika Birləşmiş Ştatları, Türkiyə və Ukraynadan olan məruzəçilər regional enerji təhlükəsizliyinin möhkəmləndirilməsi, hibrid müharibəsi və terror hücumlarına qarşı mübarizə və digər mövzulara toxunublar. Simpozium çərçivəsi tanınmış mütəxəssislərin təqdimatları, müzakirələr, qrup və tədqiqat işləri təşkil olunur.